Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Ermənilər Gürcüstan-Ermənistan sərhəddini bağladılar. Aleksandr Lukaşenko İlham Əliyevdən 900 milyon dollar borc istədi. Əbülfəz Sadıqbəylinin istintaqı yekunlaşdı. İndi isə daha ətraflı. Noyabrın 21-də həbs olunan Əbülfəz Sadıqbəylinin istintaqı yekunlaşsa da, ailəsi ilə nə görüşə, nə də telefonla danışa bilir. İstintaqı aparan Osmal adlı müstəntiq isə bildirir ki, bu qadağa onlar tərəfindən qoyulmayıb. Əbülfəz Sadıqbəyli noyabrın 21-də həbs olunsa da, bugünədək ailəsi ilə nə telefon əlaqəsi qurub, nə də ki, görüşə icazə verilib. Bu sözləri mətbuatda Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəylinin qardaşı Vasif Sadıqbəyli deyib. Onun sözlərinə görə qadağa təcridxana tərəfindən qoyulub. Bundan başqa deyib ki, bugün ev dustaqlığı ilə bağlı məhkəmə qərarından verilən apellyasiya şikayətinə baxılmağın sonuncu günü olsa da baxılmayıb. Ümumiyyətlə, apellyasiya məhkəməsi təyin olunmayıb. Noyabrın 21-də Səbail rayon məhkəməsi Əbülfəz Sadıqbəyli barəsində 3 aylıq həbs qətimkan tədbiri seçib. O Cinayət Məcəlləsinin 178 və 320-ci maddələri ilə ittiham olunur. İttihama görə, müsavatçı Nikol Bankın adından saxta sənət hazırlayıb. Bildirilir ki, o bankdan kreditlə aldığı Niva markalı avtomobilə görə borçlu qaldığı 5100 manatın ödənilməsi barədə arayışı yol polisinə təqdim edərək avtomobili öz mülkiyyətinə çevirib. Daha sonra satıb. İstintaq orqanı həmin arayışın saxta olduğunu iddia edir. Əbülfəz Sadıqbəyli ittihamları qəbul etmir. Müsavat Partiyası həbsin siyasi motivli olduğunu bəyan edib. Belarus prezidenti Aleksandr Lukaşenko ötən gün Minskdə çoxsaylı Rusiya media nümayəndələri ilə görüşüb. Lukaşenko görüşdə Azərbaycan prezidenti İlham Əliyevlə bağlı maraqlı açıqlama verib. Onun maraqlı açıqlamalarından biri də Azərbaycanın Belarusa təcili borc pul verməsi ilə bağlıdır. Xəbər verdiyimiz kimi, Belarus prezidenti Aleksandr Lukaşenko ötən gün Minskdə çoxsaylı Rusiya media nümayəndələri ilə görüşüb. Lukaşenko görüşdə Azərbaycan prezidenti İlham Əliyev ilə bağlı daha bir maraqlı açıqlama verib. Belarus rəsmi kütləvi informasiya vasitələri Lukaşenkonun çıxışının stenoqramını yayıb. Onun maraqlı açıqlamalarının biri də Azərbaycanın Belarusa təcili borc verməsi ilə bağlıdır. Lukaşenko rusiyalı jurnalistlərlə görüşdə Azərbaycanla münasibətlər barədə danışarkən həmin episodu xatırlayaraq deyib. Stat. O vaxt mənə Rusiyaya təcili 900 milyon dollar qaytarmaq lazım idi. Doğma qardaşlarım mənə təzyiq etməyə başlamışdı. Qazı kəsmişdilər, mən zəng vurdum. Və İlham Əliyevə dedim, mənə təcili 900 milyon dollar lazımdır. Mən Maliyyə Nazirini hökumət nümayəndə heyətinə göndərirəm. Onlar müqavilə bağlayacaq, lakin mənə pul sabaha lazımdır. Mən Putinə 900 milyon dollar verməliyəm. Ona söz verdim ki, uzağı 3 həftəyə yaxud 1 aya qaytaracam, lakin vaxtından tez qaytardım. Bilirsiniz, bu çox dəyərlidir. Ona görə də mən ona çox yaxın adamım kimi yanaşıram. O da mənə o cümlədən. Belarus prezidenti Aleksandr Lukaşenko dünən Rusiya jurnalistləri ilə söhbətdə Qarabağ münaqişəsinin nizama salınmasında öz rolundan danışıb. Belarus prezidenti Lukaşenko dünən Rusiya jurnalistləri ilə söhbətdə Qarabağ münaqişəsinin nizama salınmasında öz rolundan da danışıb. Belarus lideri və Rusiya prezidenti Vladimir Putin Ermənistanın sabiq prezidenti Serj Sarxsyanı hər vəclə 1-ci Qarabağ müharibəsi dövründə erməni ordusu tərəfindən tutulmuş Qarabağ ətrafındakı 5 rayonun qaytarılmasına razı salmağa çalışıblar. Ancaq Sarxsyan bu sülh təşəbbüsündən imtina edib. Lukaşenko həmçinin ilk dəfə daha bir baş tutmayan layihədən danışıb. Belarus prezidentinin sözlərinə görə Azərbaycandan Gürcüstana boru xəttini çəkilməsi haqda söhbət gedirdi və Belarus lideri bununla bağlı həmin ölkələrin rəhbərləri ilə danışıb. Avstraliyanın baş naziri Scott Morrison ölkəsinin qüdsü rəsmən İsrail dövlətinin paytaxtı kimi tanıdığını bəyan edib. Bu haqda baş nazir Sidney İnstitutunda çıxışı zamanı deyib. Avstraliyanın baş naziri Scott Morrison ölkəsinin qüdsü rəsmən İsrail dövlətinin paytaxtı kimi tanıdığını bəyan edib. Bu haqda baş nazir Sidney İnstitutunda etdiyi çıxışında bildirib. Avstraliya artıq qərbi qüdsü İsrail paytaxtı olaraq tanıyıb deyə baş nazir Morrison açıqlayıb.
Morrison eyni zamanda qeyd edib ki, yaxın zamanlarda Avstraliya Qüsdə ticarət nümayəndəliyini və hərbi ataşi ofisini açmağı planlaşdırır. Avstraliya səfirliyi hələlik Təl-Əvivdə qalsa da, ölkə hazırda Qüsdə diplomatik missiyanın yerləşməsi üçün uyğun bina axtarışındadır. Qeyd edək ki, İsrail Qüdsü öz vahid və ayrılmaz paytaxtı hesab edir. İsrail ordusu şəhəri 1967-ci ilin 6 günlük müharibəsi zamanı ələ keçirib. Xatırladaq ki, Avstraliyadan savayı ABŞ, Çexiya, Braziliya, Honduras və Qvantemella kimi ölkələr də Qüdsü İsrailin paytaxtı kimi tanıyır. Psixoloq Nərmin Şahmarzadə milli qəhrəman Mübariz İbrahimovu cinayətkar və qatil adlandırıb. O, sosial şəbəkə hesabında ciddi etirazlara səbəb olan statusunda bildirib ki, döyüş olmadan vətəni, yaxınlarını, öz canını itirmək təhlükəsi olmadan birini öldürürsənsə, bu qəddarlıqdır. Psixoloq Nərmin Şahmarzadə milli qəhrəman Mübariz İbrahimovu cinayətkar və qatil adlandırıb. O, sosial şəbəkə hesabında ciddi etirazlara səbəb olan statusunda bildirib ki, döyüş olmadan vətəni, yaxınlarını, öz canını itirmək təhlükəsi olmadan birini öldürürsənsə, bu qəddarlıqdır. Bəlkə də öldürdüyü erməni əskəri bütün proseslərdən sonra doğulmuş, zərrə günahı olmayan, sərhəddə qalarkən qorxu keçirən, evə qayıtmaq üçün gün sayan biridir. Əslində, qəhrəman dediyimiz şəxs dövlətə siyasi olaraq təhlükə yaratmışdı. Bu yazı kimisə təhqir və ya gözdən salmaq məqsədi daşımır, sadəcə hər şeyi kör-köranə qəbul etmək asana qaçmaqdır, deyə Nərmin öz statusunda bildirib. Sosial şəbəkələrdə təhqir və təzyiqlərlə üzləşən Nərmin Şahmarzadə daha sonra video paylaşaraq erməniləri özünə düşmən hesab etmədiyini söyləyib və bununla da izləyiciləri daha da qəzəbləndirib. Siz bunu alçaldıcı bir vasitə kimi istifadə edə bilmərsiniz. Çünki siz öz qanınızdan da xəbəriniz yoxdur. Hə, amma ermənini təhqir olaraq işlətməyiniz mənə təsir eləmir. Çünki mən ermənini düşmən olaraq görmürəm. Çünki o da insandır. Kosmopolit insanın belə bir dərdi yoxdur. İnsan insandır ümumiyyətlə. Kimdir ki, kimsə öldürürsə, bu dəxli yoxdur, ermənilərə də aiddir, azərbaycanlılara da aiddir. Kimsə öldürdüyü halda, kimsə kiməsə əzab verdiyi halda o halda düşmən deyə bilərəm. Amma mən onu düşmən olaraq dəyərləndirmirəm. Bir 19-20 yaşda erməni əsgəri heç kəsi öldürmədiyi halda mənim düşmənim deyil. Bu, yaxşı, bundan əlavə bir şey ilə deyək. Məsələn, almanlar yəhudilərin başına oynatırdılar, orada da insanları qətl edirdilər. Azərbaycanın işğal altındakı torpaqlarında yaradılmış Qondarma Dağlıq Qarabağ Respublikasında paytaxtı Xankəndi şəhərində mitinqlər başlayıb. Qondarma Dağlıq Qarabağ Respublikasının müdafiə naziri Levon Nataksyan postundan qovularaq Karen Abramyanla əvəzlənməsi geniş ajataş yaradıb. Azərbaycanın işğal altındakı torpaqlarında yaradılmış Qondarma Dağlıq Qarabağ Respublikasının paytaxtı Xankəndi şəhərində mitinqlər başlayıb. Qondarma Dağlıq Qarabağ Respublikasının müdafiə naziri Levon Mnataksyan postundan qovularaq Karen Abramyanla əvəzlənməsi geniş ajataj yaradıb. Xankəndi şəhərində mitingin olmasını Qondarma Dağlıq Qarabağ Respublikası Təhlükəsizlik Şurasının katibi Vitali Balasayan da təsdiqləyib. Vitali Balasayan daha sonra deyib ki, problem var, amma kimlərsə bizim aramızda Rusiya meyilli adamların olduğunu yazır. Biz Nikol Paşinyanla aprelin 9-unda görüşmüşük, problemlərimiz yoxdur. Bəli, Levon Mnataksyan işdən azad edilib, amma bunun mitinqləri heç bir aidiyyatı yoxdur. Rusiyadan Ermənistana dönən erməni gənclər dünən Gürcüstan-Ermənistan sərhəddində etiraz aksiyası keçiriblər. Etiraz aksiyasını keçirən gənclər Ermənistan rəhbərliyini onlara olan münasibətə görə kəskin tənqid ediblər. Rusiyadan Ermənistana dönən gənclər dekabrın 14-də Gürcüstan-Ermənistan sərhədindəki Ninojimenda-Bavra sərhəd keçid məntəqəsində etiraz aksiyası keçiriblər. Etiraz aksiyasını keçirən gənclər Ermənistan rəhbərliyini onlara olan münasibətə görə kəskin tənqid ediblər. Erməni gənclər bəyan ediblər ki, Rusiyadan Ermənistana dönən zaman çox çətin və mürəkkəb bir vəziyyətlə üzləşirlər. Belə ki, 27 yaşına dək ikili vətəndaşlığı olan gənclər evə dönən kimi ya həmən orduya aparırlar, ya da 5 il müddətinə azadlıqdan məhrum edirlər.
etiraz aksiyası keçirən gənclər deyirlər ki, hazırda bu halla əlaqədar olaraq 5000 erməni gənci barədə axtarış verilib. Etiraz aksiyasının yekunu olaraq onlar İrəvanda Ermənistan polisinin rəisi Valeri Asepyanla görüşüb bu məsələ ilə bağlı aydınlıq gətirməsini tələb edəcəklər. Əsr zamanla çox idi, uşaq gəldi, hazırda zbağlı hamı axtarır. Ədir hamı rəng. Mən qalaqı. Dəyəyə qav, inç olmaya həqiqəqən başlam. Dəyəkəl, qoç bir maşina çıxı. Basta.info.com saytının baş redaktoru Müsavat Partiyasının mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəyli rəhbərlik etdiyi sayta qarşı təzyiqlərdən və ona qarşı açılan cinayət işindən danışıb. O bildirib ki, iş artıq məhkəməyə gedir və bu, Azərbaycanda söz azadlığı üzərində qurulmuş bir məhkəmə olacaq. O, özünü günahsız sayır və bildirir ki, bu söz azadlığına və şəxsən ona qarşı olan bir təzyiqdir. Basta info saytına qarşı və sizin şəxsinə qarşı dövlət tərəfindən təzyiqləri necə qiymətləndirirsiniz? Təzyiqlər getdikcə artmaqdadır. Bilirsiniz ki, mənə qarşı cinayət məcəlləsinin 3 maddəsi üzrə cinayət işi qaldırılıb və çox ağır maddələrlə cinayət işi qaldırılıb. 281 ikinci hissəsi ilə, 309-cu maddənin ikinci hissəsi ilə və 313-cü maddə ilə bu maddələrə, bu ittihamlara səbəb olan məsələ 2 məqalədir. Basta saytında dərc olunan 2 məqalədir. Bu məqalələrə Turan informasiyada bir qədər dərc olunur. Sonra biz onları istinadla tərəflərə gəlmişik. Eyni zamanda başqa da birinci saytlarda bu məqalələr dərc olunmuşdur. İlkin dövrdə məni istinada şahid qismində cəlb eləmişdilər. 313-cü maddə ilə fakt üzrə cinayətçi qaldırmışdılar. Sonraki mərhələdə bu ittihamlar daha da ağırlaşdı və mənim özüm təqsirlənilən şəxs qismində cəlb edildim. İndi prosesi məhkəməyə hazırlayırlar. İstintaq materiallarla tanış olmaq üçün bir həftədir ki, mən hər gün yenə prokurorluğa dəvət edirlər. İstintaq materiallarla tanış olmuşam. Qondarma ittihamlardır. Əsasız ittihamlardır. Bu cinayətçinin xəfi olması ilə bağlı da vəsadət vermişdik istintaqda. Təəssüf ki, bu vəsadətimizə də təmin edəməyiblər. Və sürətlə işi məhkəməyə hazırlayırlar. Yəni ki, yanvar ayında məhkəmə prosesi başlayacaq. Necə qiymətləndirirəm? Bu, Azərbaycanda söz azadlığı üzərində qurulmuş bir məhkəmə olacaq. Həmin iki məqalə hansı ki, cinayət tərbiyyəninə səbəb olur. Bunlar normal məqalələrdir. Onda heç bir kriminal yoxdur. Onlardan biri xəbərdir. İki axıcı bölgüzünün həbs olunması qədər xəbərdir və qeyd edilib ki, Mingəçevirdə qəza baş verməsinə baxmayaraq repressiya maşını dayanmayıb. Həmin yazıda heç bir çağırış yoxdur, heç bir kriminal kimi qiymətləndirilə biləsi bu cümlədə yoxdur. Repressiya sözü var. Repressiya sözü də nə vaxtdan kriminal olubdur. Hakimiyyət orqanları gördüyü tədbirləri ictimai asayişin qorunması istiqamətində alandığı kimi qiymətləndirə bilər. Kimsə də bunu repressiya kimi qiymətləndirə bilər. Yəni, bu bir fikirdir. Yəni, burada hər hansı bir kriminala səbəb ola biləsi bir məsələ yoxdur. İkinci məqalə də yenə Turanda dərc olunan analitik məqalədir. Həmin məqalədə fikir bundan ibarətdir ki, sosial şəbəkələrdə Yunus Səfərovu qəhrəman kimi təqdim edirlər, bəzi statlar göstərilir və fikir bundan ibarətdir ki, icazəli mitinglərə çıxmayan xalq Yunus Səfərovdan özünə qəhrəman düzəldir. Yəni, yazı bundan ibarətdir. Yazının fikri, qayəsi budur. Bu yazıda nə heç bir çağırış yoxdur, nə heç bir nifrət aşılayan bir məsələ yoxdur, nə kiminsə şərəf və ləyaqətinin toxunulması kimi yoxula biləsi bir məsələ yoxdur. Sadəcə bir fikirdir, dediyim kimi, bu qurulan məhkəmə prosesi, hazırlaşılan məhkəmə prosesi söz azadlığı üzərində bir məhkəmə prosesi olacaq. Azərbaycanda çoxlu jurnalistlərin deyələr həbs olunublar. Jurnalistlərin əksəriyyətini ya xuliqanlıqda ittiham ediblər, ya narkotik ittihamı ilə sürüblər, məsələn, Mirza Sakitin timsalında bunu deyə bilərik və yaxud kimlərisə ittiham ediblər. Vergidən yayılmaqda,
son illərdə ilk haldır ki, mənə qarşı konkret yazılara görə ağır ittihamlar irəli sürülür. Paralel olaraq bir neçə başqa saytlara qarşı da bu cür cinayət işləri qaldırılır. Kriminal az saytının baş redaktoru bilirsiniz ki, orada eyni ittihamlarla üzləşibdir və mən bildiyimə görə yanvar ayında onun da məhkəməsi başlayacaq. Azərbaycanda ciddi bir senzura var. Vaxtilə senzuranı Baş Ədəbiyyat İdarəsi adlı bir təşkilat həyata keçirildi. 98-ci ildə bu senzura qəbul olundu. Amma qeyri-rəsmi şəkildə bugün senzura funksiyasını baş prokurorluq həyata keçirilir. Bilirsiniz ki, yəni keçən ildən PASA saytına qarşı baş prokurorluğun təzimləri başlamışdı. Qafqan Muxtarlı ilə bağlı yazılara görə baş prokurorluğa dəvət eləmişdilər, mənə xəbərdarlıq elan eləmişdilər. Ondan başqa, bu vətənə xəyanətdə ittiham edilən hərbiçilərin müəmmalı ölümü ilə bağlı xəbərlərə görə yenə də baş prokurorluğa çağırılmışdım, təzibə məruz qalmışdım. İndi də bu prosesi daha da ağırlaşdırırlar. Dediyim kimi, yanvar ayında məhkəmə olacaq və bu məhkəmənin Azərbaycan məhkəmələrinin müstəqil olmadığı üçün bu məhkəmənin də obyektiv qərar verəcəyini gözləmirəm. Bugünlük və bu həftəlik bizdən bu qədər. Sizə xoş həftə sonu arzulayıram. Sağ olun.